gördük. Bu gözəl gündə, bu gözəl zamanda, bu gözəl məkanda. Məlumunuz olduğu kimi, müstəqil Azərbaycan Respublikasının bugünkü tarixi 21 fevral 2018-ci il günü beynəlxalq aləmdə, o cümlədən Azərbaycanda ana dili günü kimi qeyd edilməkdədir. Bu tarix bizim üçün də əzizdir. Çünki hər bir millətdə olduğu kimi, bizim Azərbaycanda da ana dili hər zaman sevilib. Biz ana dili deyirik. Niyə? Çünki anamız qədər sevdiyimiz dilimiz var. Anamız qədər sevdiyimiz vətənimiz var ki, ana vətən deyirik. Mən ilk öncə bu tədbir münasibətilə, bu gözəl gün münasibətilə bura yığılan hər kəsi, bütün azərbaycanlıları sizin simanızda bugünkü gün münasibətilə ürəkdən təbrik edirəm. Uğurlarımız boyu həmişə bol olsun deyirəm. Və iştirakçılarımıza uğurlar arzulayıram, əziz qonaqlarımıza da xoş gəlmişsiniz deyirəm. Və beləliklə də bugünkü tədbirimizi açıq elan edirəm. Və bizim aparıcı kimi bugün iştirak edən 8-ci A sinif şagirdlərindən Nihatı və Fəcrini dəvət edirəm. Birləşmiş Millətlər Təşkilatı 1999-cu ilin noyabrından Bangladeş səfirliyinin təşəbbüsü ilə fevralın 21-ci beynəlxalq ana dili günü elan edilib. Artıq hadisəni 5 il daha əvvəl 1953-cü ildə Qarabağda ana dilinin əhəmiyyəti ilə bağlı tədbirlər, konfranslar, seminarlar keçirildi. Bu gündən etibarən bu tarix ana dili günü kimi qeyd edilməkdədir. Dünyada məxrumat psixologiyası ilə üzləşən dillərin qorunması məqsədində hər il keçirilən beynəlxalq ana dili gününü hər kəsə öz dilinin varlığını hiss etmək, onunla qürur duymaq, onu qorumaq hüququnu bir daha xatırladır. Ən sadə şəkildə desək, dil ünsiyyət vasitəsidir. Bununla bağlı həm dil millətin simasının səciyyələndirən amillərdən biri, bəlkə də birincisidir. O, hər hansı bir xalqın varlığının təzahürü, onun milli sərvəti qan yazır. Bu qanaət tarixin bütün dövrlərində bəşər övrlərini qeyd-şəhsiz qəbul etdiyi, sübuta ehtiyac duyulmayan aksiyomadır. Tarixin tarihi, onun mənliyi, mənəqəti və mədəniyyəti olan dil cəmiyyətin təşkilü və inkişafı ilə bircə yaranır tərəqqi edir. Qanabil, zamandan zamana, əsrdən əsrə, zamanla yol gələn davalı dilimiz. Babək qılıncının davamı dilimiz. Bəli. Bu devz altında biz hər bir zaman dilimizin saflığını qorumalıyıq. Əgər torpağımızı seviriksə, əgər ümummilli liderimizi seviriksə, əgər prezidentimizi seviriksə, eləcə də dilimizi, bayrağımızı, himnimizi, dövlətçilik atributlarını sevməliyik. Və beləliklə bilirik ki, dil haqqında həmişə yazılır. İndən belə də yazılacaq. Gözəl şairlərimizdən olan Bəxtiyar Vahabzadənin ana dilim şeirini bizim gözəl 5 sinif şagirdləri ifa edəcəklər. Buyurun uşaqlar. Dilim, pasportum özümə öz hakimliyim. Mənim mənliyimin sünkarlığı. Danışan kəmalı, ağlıdır dilim. Yurdun varlığı, millətin varlığı sənin varlığına bağlıdır dilim. Mənim ana dilim, mənim ana dilim. Mənim kimliyim. Mənim öz yurduma. Mənim öz yurduma öz hakimliyim. Zaman zaman gözəldir suların daşdan keçməsi, yarandı dumduru damcılarından, bayatı çeşməsi, dastan çeşməsi. Mənim ana dilim, möcüzəm, sehrim, səfərlər dağdan, qapılar qıran, bəzən bircə kəlmə, ən dərin fikrim, üstünə nur saçıb cilalandıran, fərqini bilməyir ağdan qaranın, adam var bu dili, yat sayar hələ, dədəsi bu dildə cəbhə yaranan, özü özgə dildə banlayır bugün. Hansını söyləyim, mis mi, dəmir mi? Hamısı öz zündə zingirdən birmi, mis səsi bənzəməz dəmir səsinə, onların dilidir, onların səsi, bənzəməz bülbülün təranəsinə, qarma qarıqsı hop-hop nəğməsi. Nə yapaq, nə külək, nə quş, oxumur, səslənmir özgə dilində, bəs sənə nə düşmüş, ay dili yanmış, yad dildə ötürsən öz mənzilində.
nankörün qızıldan olsa ödürəyi, dar gündə millətin olmaz gərəyi. Haramdır vətənin halal çörəyi, öz ana dilini bilməyəndir. Namusdan bir xəbər, vicdandan uzaq, vəzifə kürsüsü haramdır sənə. Vətənin dilini sevməyən insan, vətənin çörəyi haramdır sənə. Mənim mənliyimin füsünkarlığı, danışan kəmalı, ağlıdır dilim. Vətənin varlığı, xalqın varlığı, sənin varlığına bağlıdır dilim. Millətin maddi və mənəvi irsini qoruyan və inkişaf etdirən ən mühüm, ən güclü vasitədir. İnsanın təkamülündə ana dilinin rolu böyükdür. İnsanın doğumu ilə bərabər bəxş olunmuş bu nemətdən hər hansı bir bəhanə ilə qadağan olunması isə cinayətdir. Beynəlxalq ana dili günü hamını bu cinayətə qarşı birləşdirməyə səsləyir. Millətin dilinin dövlət statusuna yüksəlməsi isə tarixi hadisədir. Milli dövlətçilik tarixinin qızıl səhifəsidir. Bu məqam millətin millət olaraq təsdiqidir. Çünki dilin dövlət dili statusunda yüksəlməsi millətin öz tarixində sahibliyi, dövlət qurmaq və qorumaq qüdrətinin eyni zamanda dilin zənginliyinin sübutudur. Və əgər nəzərə alsaq ki, bugün planetimizdə yaşayan millərlə millət və etnik qrup heç 200-ə çatmayan dövlətlərin bayrağı altında cəmləşib və sayı 200-ə yaxın olan bu dövlətlərin rəsmi dili dövlət dillərinin sayı 70-i keçmir. Onda hər hansı bir millətin öz dilinin öz dövlətində dövlət dili olmasının əhəmiyyətini dərk etmək o qədər çətin olmaz. Bu mənada dilin dövlət statusu qazanması həqiqətən də qürur gətirən tarixi hadisədir. Dövlət statusu dillər arasında olmasına görə ana dilimizin mənəvi dillik atribusuna çevrilməsi yolunda böyük fədakarlıq göstərmişdir. Diqqətlə qulaq astıqsan, çıxışda deyildi ki, əgər 200-ə yaxın bir dövlət kimi formalaşan bir yer varsa, ancaq onun getmiş dili var. Bu nə dərəcədə? 200 dövlətin getmiş dili, yəni o dövlət kimi formalaşsa da o dil kimi mövcud olmuyor. Biz ona görə də respublikamızı sevməliyik ki, biz həm xoşbəxt respublikanın, xoşbəxt vətənin övladlarıyıq ki, həm müstəqil respublikamız var, həm də özümüzə məxsus ana dilimiz var. Və əgər bu ilki il həm də bizim üçün ona görə yadda qalandı ki, hörmətli cənab prezidentimizin fərmanı ilə 2018-ci il məhz, demək 1918-ci ildə yaranan müstəqil respublikanın hüquqi varisi sayılan bugünkü demokratik cümhuriyyətimizin 100 illik yubiley günüdür. Bu münasibətlə də mən bugün bütün ziyalılarımızı, bütün gül balalarımızı ürəkdən təbrik edirəm. Uşaqlar, Azərbaycanın gələcəyi sizlərsiz. Ona görə də vətənimizi sevməliyik. Ona görə də bu dövləti, o dir dövləti yaratmaq o qədər çətin deyil, ancaq onu əldə saxlamaq daha çətindir. Ona görə də o acınacaqlı vəziyyətdə ölkəni ölkə edən ümummilli liderimizi, necə ki indiki türklər Atatürk'ü sevdiyi kimi sevməliyik. O sevgi bizim qanımıza hopmalıdır. Ölkə başçımızı, evdə necə ki atamızı sevirik, ölkə başçımızı sevməliyik. Və mən yenə də bugünkü günlər münasibəti ilə, bugünkü əlamətlər günlər münasibəti ilə hər birinizə can sağlığı arzulayıram. Və səmimi qəlbdən hər birinizi bir daha təbrik edirəm. Və yenə də gözəl şeirlə tədbirimiz davam edir. 8-ci 5 sinif şagirdləri Mehdizadə Nəstarə və Quliyeva İlahənin ifasında gözəl bir şeir. Ana söyləyirik biz, ana dili adlanır bizim ilk dərsliyimiz. İlk mahnımız Laylanı anamıza südü ilə, içirir ruhumuza bu dildə cilə cilə. Bu dil bizim ruhumuz, eşqimiz, canımızdır. Bu dil bir-birimizlə əhdi peymanımızdır. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə miras verdiyi qiymətli xəzinədir. Onu gözlərimiz tək qoruyub nəsillərə, biz də hədiyə verək. Bizim uzad adların sonsuz əzəmətindən, yatağına sığmayan çayların hiddətindən, bu torpaqdan, bu yerdən, elin bağrından qopan yanıqlı nəğmələrdən, güllərin rənglərindən, çiçəklərin iyindən, mil düzünün, muğanın sonsuz genişliyindən, axsaçlı babaların əqlindən, kamalından, düşmən üstünə cuman o qıratın nalından, qopan səsdən yarandın, sən xalqımın aldığı ilk nəfəsdən yarandın.
olsun. Ana dilim səndədir, xalqın əqli, hikməti, Ərəb oğlu Məcnunun dərdi səndə dil açmış. Ürəklərə yol açan Füzulinin sələti, ey dilim, qüdrətinlə dünyalara yol açmış. Səndə mənim xalqımın qəhrəmanlıqla dolu tarixi varaqlanır. Səndə neçə min illik mənim mədəniyyətim, şan şöhrətim saxlanır. Mənim adım, sanımsan, namusum, vicdanımsan. Bu dil tanıtmış bizə bu dünyada hər şeyi. Bu dil əcdadımızın bizə qoyub getdiyi ən qiymətli mirasdır. Onu gözlərimiz də qoruyub nəsillərə biz də hədiyə verək. Ey öz doğma dilində danışmağı ar bilən, fasonlu ədəbazlar, qəlbinizi oxşamır, qoşmalar, telli sazlar, bunlar qoy mənim olsun. Ancaq vətən çörəyi sizlərə gəlim olsun. Əgər bugün şeirdən danışırıqsa, sözdən danışırıqsa, dildən danışırıqsa, qazaq elə olaraq saza da bir ehtiyac duyulur və ona görə də bizim 6-cı A sinif şagirdlərindən və bizim rayon musiqi məktəbimizin, mərkəzi musiqi məktəbimizin ən fəal şagirdlərindən olan Omarlı, Vahid və Osmanov Fərruh bugün öz saz ifaları ilə bizim qəlbimizi oxşayacaq və mən ilk olaraq Aşıq qardaş, bir sarı tel çal görək, oynasın alnında tel gözəl gözəl, mizrabın incədir, əllərin ipək, sazda qanat çalsın əl, gözəl gözəl. Həmin dövr üçün əhəmiyyətli hadisə idi. Müstəqillik ərəfəsi və onun ilk illərində dilin adının dəyişdirilməsi, onunla bağlı ənənələrin nəzərə alınması indi də təəssüf doğurdu. 1995-ci ildə qəbul edilən Konstitusiyaya ilə dövlət dilində adı da bərpa olundu. Bundan sonra hökumət səviyyəsində ana dilinin inkişafı və qorunması istiqamətində əhəmiyyətli sənədlər qəbul edildi. Azərbaycan Konstitusiyasının 45-ci maddəsi ilə hər kəsin ana dilindən istifadə etmək istədiyi dildə tərbiyə və təhsil almaq, yaradıcılıqla məşğul olmaq hüququ təsdiq olunur. Heç kəs ana dilindən istifadə etmək hüququndan məhrum edilə bilməz.
2002-ci il 30 sentyabr tarixində Azərbaycan Respublikasının dövlət dili haqqında Azərbaycan Respublikasının qanunun qəbul edilməsi, Azərbaycan dilinin dövlət dili kimi işlədilməsi, dünya azərbaycanlılarının Azərbaycan dili ilə bağlı milli mədəni özünü müdafiə ehtiyaclarının ödənilməsi istiqamətində daha bir addımdır. Bu sənəd ümummilli lider Heydər Əliyevin xalqımıza və onun dilində tükənməz məhəbbətinin qayğısının parlaq nümunələrindən biridir. Bayraqları bayraq yapan üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Və kitabı Dədə Qorqudda necə deyir? Əgər deyir, bir torpağı əkib becərmirsənsə qorumağa dəyməz. Qorumursansa əkib becərməyə dəyməz. Bizim gözəl balalarımız dillə yanaşı, simvolik rəmzləri ifadə edən bir görüntü hazırlayıblar. Çox xahiş edirəm, onları dəvət eləyək. Başdan-başdan olsun. O taylı, bu taylı, vahid bir canam. Mən odlar yüzlü olan Azərbaycanam. Çəkil yox, nəfəsimsən, axan qansan varlığımda. Hansı rənglər çiçəklənir, gör üç rəngli bayrağımda. Yaşıl rəngim, yaşıl bahar, müsəlmanlıq timsalıdır. Göy rəngimdə türklük yaşar, millətimin amalıdır. Qırmızılıq simvoldur, çağdaşlığın, yüksəlişin. Vətənimə can verməli, mənim əzmim, mənim işim. Müstəqil Azərbaycan Respublikasına xidmət edirəm. Zavan Palıd, mən özüməm, kökü ərzin mərkəzində. Kökü burada, budaqları xan arazın bu üzündə. 8 cuşə ucuzunda 8 cənnət qapısı var. Cəm oğul qeyrəti ilə açılacaq bu qapılar. Qabaran tunç köksümüzdür, qalxanımız, tərimiz. Əvvəl-axır qıracağıq qart düşmənin belini biz. Alovlarda, çovğunlarda daim yaşad olasıyıq. Od yurdunda, od tükənsə özümüz od olasıyıq. Yalnız qızıl alovlarla bəzəmədik gerbimizi. Aləm üçün, bəşər üçün məhşər tutduq qəlbimizi. Dedik bu yer kürəsində nə qan, nə bir məzar olsun. Məzarlara gül qoymayaq, cahan özü gülzar olsun. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladı şanlı vətəni, ey qəhrəman övladı şanlı vətəni, səndən ötürü qan verməyə cümlə hazırız, səndən ötürü qan dökməyə cümlə qadiriz. Üç rəngli bayrağımla məhsul yaşar. Üç rəngli bayrağımla məhsul yaşar. Millərlə can qurban oldu, sinən hərbə meydan oldu. Hüququndan keçən əskər hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban. Sənə mümkün məhəbbət, sinəmdə tutmuş məkan. Namusunu hiss etməyə, bayrağını yüksəltməyə, cümlə gənclər müştaqdır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, Azərbaycan, Azərbaycan. Gərək elməsin. Şair nə gözəl deyir. Deyir, əskər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə səni alqış üçün əylən görüm. Biz arzu edək ki, bizim bayrağımız da, bizim qəlbimiz də, bizim himnimiz də, bizim şanlı ordumuz da və nəhayət dilimiz də 100 minilliklər belə yaşasın. Azərbaycan hər zaman yaşasın. Azərbaycan hər zaman var olsun və bilirik ki, nə qədər Azərbaycan, nə qədər bu millət varsa, xalqımız Heydər deyəcək, Heydər də xalq səslənəcək. Ancaq biz sevinirik ki, bugün çox bizim qürur duyacağımız bir andır ki, Heydər Əliyev demək siyasətinin ən layiqli davamçısı olan İlham Əliyev
bu siyasəti uğurla davam etdirir və mən inanıram ki, bu gün burada iştirak edən ziyalılarımız, müəllimlərimiz, uşaqlar siz evdə inşallah aprel ayında, aprel ayının 11-i nənələrinizin, babalarınızın, əmlərinizin, dayılarınızın, atalarınızın, analarınızın, qonşularınızın elə bir toya, bayrama, şənliyə gedən kimi əlindən tutub seçkilərə cəlb eləmək, tənbəllik eləyib anan yemək pişirirəm, seçkiyə getməyə vaxtım yoxdur deməsin. Siz evdə o qədər danışın ki, bax, pulsuz dərsliklərimiz var, işıqlı otaqlarımız var, nə olar? Məktəbimiz bugün təmirsizdir, inşallah inanırıq ki, 2018-ci ilin axırı da olsa təmir olunacaq. Əsas odur ki, oxumalıyıq, elmli olmalıyıq və vətənimizə əsl vətəndaş olmalıyıq. Niyə? Çünki vətəndaşı olmayandan olmaz ölkə vətəndaşı. Uşaqlar, bugün dil günüdür, bugün gözəl gündür. Uşaqlar da öz, yəni aparıcılarımız öz təqdimatlarında dönə-dönə vurguladılar ki, və Heydər Əliyev necə ki deyirdi ki, hər kəs öz milli mənsubiyyəti ilə fəxr edir və mən də həmişə fəxr etmişəm və bugün də fəxr edirəm ki, mən azərbaycanlıyam və mənim dilim Azərbaycan dilidir. Biz Azərbaycan dilinin bir nəfər məşhur alim deyir ki, dil nədir? Ağızda olan ət parçası, xeyr. Dilin bir balaca elmi məsələlərinə toxunmaq üçün mən 8-ci 5 sinif şagirdlərindən Fatiməni, Nurcanı və İlahə balamızı dəvət edirəm. Onlar bir balaca dilin elmi məsələlərinə toxunacaqlar. Ancaq dil bizim bugünkü dilimiz, bizim milli sərvətimizdir uşaqlar. Göz bəbəyimizi necə qoruyuruqsa, dilimizi, ana dilimizi də həmişə elə sevib qorumalıyıq. Azərbaycan dili azərbaycanlıların ana dilidir. Azərbaycan dilində 9 milyondan, Cənubi Azərbaycanda 23 milyondan çox azərbaycanlı bu dildə danışır. Bütövlükdə 35 milyondan çox azərbaycanlı bu dilə xidmət edir. Dilimiz milli sərvətimizdir. Dil insan cəmiyyətində yaranır və oradan kənarda mövcud ola bilir. Məhz cəmiyyət daxilində yarandığı görə bir ictimai hadisə sayır. Konstitusiyanın 21-ci maddəsində yazır. Azərbaycanın dövlət dili Azərbaycan dilidir. Dil insanlar arasında ən böyük ünsiyyət vasitəsidir. Yəni, insanlar ilk növbədə dil vasitəsilə əlaqə saxlayır. Hər bir dövlətin dövlətçilik əlamətlərindən, ətrafıqlarından biri onun siyasi, iqtisadi, mədəni fəaliyyətini cəmiyyətə çatdıran dildir. Dilin quruculuğunda və idarəçiliyində bu cür vahid ünsiyyət vasitəsinə dövlət dili deyilir. 5-ci an sinif şagirdlərinin ifasında məşhur mütəfəkkirlərin dil haqqında kəlamlarını eşidək. Buyurun, uşaqlar. İtki insan olar, amma öz insan olmaz. Məşhur Vatik Talleyrand. Dil fikri açmaq üçün yox, fikri gizlətmək üçündür. Fransız dilçisi Vandriyes. Xalqın tarixini öyrənilməsində dil faktı ən mühəbə tarixi sənətdən daha etibarlıdır. Şinski, bir millətin malını, dövlətini və hətta vətənini əlindən alsan, ölüb itməz, amma dilini alsan, fövd edər, ondan bir nişan qalmaz. Səli Şirazi, dil ağızda nədir? Hünər sahibi xəzinəsinin qapısının açarıdır. Nə qədər ki, bu qapı bağlıdır, heç kəs bilmir ki, bu xəzinənin sahibi cavahir çatır, yoxsa zirzibi. Mahmud Cəsvari, dərdini dinlədə bilmək üçün, türkülərin könlünü almaq üçün, onların dillərini danışmaqdan başqa yol yoxdur. Həzrəti Əli, insan öz dilinin altında gizlənir. Danışmağa başlayandan sonra ağıllı və ya ağılsız olması bilinir. Şah İsmail Xətai, ey Türk oğulları, bir avuç torpağınızı dünyanın var dövlətləri dilinin bir sözünü ləcə vahirata dəyişməyin, onları qoruyun və sonrakı nəsillərə çatdırın. Yunan filosofu Sokrat, bir səsini çıxar, deyim görüm ki, sən kimsən? Firudun bəy Köçərli, hər millətin özünə məxsus ana dili var ki, onun məxsusu malıdır. Ana dili millətin mənəvi diriliyidir, həyatın mayəsi mənziləsindədir. Ananın südü bədən mayəsi olduğu kimi, ananın dili də ruhun qidasıdır. Başlamışam körpəlikdən deməyə ana dilim. Unutsam bir anlık olsun var dilim. Doğan anam dildən başlayır sevgim. Dilim değişmez çünkü anam bir dilim. Çünkü anam bir dilim. Yine de güzel bir saz ifası.
elimiz, obamızın ən gözəl şairlərindən olan Səməd Vurğunun Azərbaycan şeiri üzərində köklənmiş saz ifasına biz 6-cı A sinif şagirdi Osmanov Fərovun ifasında qulaq asacağıq. Buyur Fərov. Qızıl gülə batasan,
gəlib, indi ana ruhəmir. İllər ötdü, yaşa doldum. Anladım ki, mənim dilim ürəyimdən çıxmaz mənim. Doğransam da dilim dilim. Anladım ki, sinəmdəki sözlər deyil, babaların nəfəsidir. Dizlərimə taqət, qüvvət, gözlərimə ışıq verən, tənli beldə at oynadıq, şimşəklərlə qoşa gedən, igidlərin nərəsidir. Külək deyil, güllə atdı Təbrizimin yaxasını, boğazından çıxartdılar loxmasını. Lakin yenə o yaşadı, qoruyaraq möcüzün hər misrasını. Mənim dilim məğrur baxmış, üzərindən gəlib keçmiş, ürəyini dəlib keçmiş. Oxların qanlı ucuna baş əyməmiş fatihlərin qol.